Online ödəmə. İstifadəçi öncə 3w.etaxes.gov.az internet səhifəsinə daxil olaraq səhifənin sol yuxarı tərəfində yerləşən giriş düyməsini seçir. Açılan səhifədə siz öz istifadəçi kodu, parolu və şifrənizi daxil edirsiniz. Bundan əlavə, bölmə sətrində onlayn kargüzarlıq seçib, daxil ol düyməsini seçərək siz sistemə daxil olursunuz. Açılan səhifədə onlayn ödəmə düyməsini sıxaraq vergi və rüsumların ödənişi səhifəsinə daxil olursunuz. Vergi ödəyicisi açılan səhifədə təsnifat kodu sətrindən ödəyəcəyi verginin büdcə təsnifatı kodunu seçərək ödəniləcək məbləğ sətrindən ödəyəcəyi məbləği qeyd edib ödə düyməsini seçir. Eyni zamanda bu səhifədə vergi ödəyicisinin hal-hazırda dövlət büdcəsinə olan borcları təsnifat kodları üzrə göstərilir. Növbəti səhifədə kart nömrəsinin ilk 6 rəqəmi sətrində ödəniş kartının üzərində olan nömrənin ilk 6 rəqəmini daxil edib ödəmək düyməsi sıxılır. Açılan pəncərədə ödəniş kartına aid olan məlumatlar doldurularaq təsdiq düyməsi sıxılır. Ödəmə əməliyyatı müvəffəqiyyətlə başa çatdıqda növbəti pəncərə ekrana çıxır. İstifadəçi bu ekran vasitəsilə ödəmənin nəticəsi barədə məlumatı çap edə bilər və ya kömisə qayıdıb həmin məlumatları öz e-mailına göndərə bilər. Kömisə qayıtmaq düyməsini seçdikdə növbəti səhifə açılır. E-maila göndər düyməsini seçdikdən sonra e-mail ünvanınızı daxil edin bölməsinə istifadəçi öz e-mailini daxil edib ödəmə məlumatlarını e-mailına göndərə bilər. Ekrana məlumatın e-maila göndərilməsi barədə məlumat çıxır. İstifadəçi ödəmə əməliyyatının nəticəsini çap etmək üçün çap düyməsini seçir. Bu zaman ekrana gələn mədaxil qəbzini çap etmək mümkün olur. Sonda son düyməsi seçilir. Bununla ödəmə əməliyyatı başa çatır. Əgər ödəmə əməliyyatı ödəmə kartında göstərilən məbləğ olmadığından, ödəmə kartının məlumatları səhv daxil edildiyindən və ya digər texniki səbəblərdən yerinə yetirilməzsə, ödəmə əməliyyatı həyata keçirilmir və bu barədə ekrana növbəti pəncərə çıxır. Kütləvi ödənişlər üzrə mərkəzləşdirilmiş informasiya sisteminə qayıtmaq üçün kömisə qayıtmaq düyməsi seçilir. Bu zaman növbəti səhifə açılır və siz məlumatları düzgün daxil edərək ödəmə əməliyyatını yenidən apara bilərsiniz. Onlayn ödəmə zamanı qarşılaşdığınız suallarla 195 nömrəsinə zəng etməklə Vergilər Nazirliyinin telefon məlumat xidmətinə müraciət edə bilərsiniz.